Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Avqustun 7-si Naxçıvan Ali Məclisinin sədri Vasif Talbov və digər yerli rəsmilər 5 avqust Kəlbəcərdə minaya düşərək şəhid olan leytenant Babək Əliyevin cənazəsini Naxçıvan Hava Limanında qarşılayıb. Qarşılama mərasimində həmçinin şəhidin ailə üzvləri iştirak edib. Culfa rayonunun Ləkətağ kəndindən olan Babək Əliyevin cənazəsi qarşılama mərasimindən sonra doğulduğu kəndə yola salınıb. Qeyd edək ki, Babək Əliyev minaya düşərək şəhid olub. Müsrənkli müqəddəs parağımızı şəhidimizin atasına təqdim edirik. Vətən sağ olsun. Doldur! Vətən! Doldur! Yay tətili olmasına baxmayaraq Naxçıvanda müəllimlər hər gün işə çıxmağa məcbur edilir. Onlar günün yarıdan çoxunu məktəbdə olmalıdırlar. Rayon təhsili şöbəsindən isə müəllimlərin işə çıxıb çıxmaması ilə bağlı mütəmadi yoxlamalar aparılır. Gündəlik Naxçıvana istinadla xəbər verir ki, bu haqda müəllimlər özləri məlumat verib. Şərur rayon orta məktəblərinin birində müəllim işləyən Qəmbərova deyir ki, yoxlama zamanı məktəbdə olmayan müəllimlərin maaşından kəsilir. Yay tətili şagirdlərlə yanaşı həm də müəllimlər üçündür. Bu tətil ona görə nəzərdə tutulub ki, müəllimlər istirahət edib yeni dərs ilinə yeni enerji ilə başlasın. Bundan əlavə biz də insanıq. Bizim də məzuniyyətə çıxıb istirahət etmək hüququmuz var. Bu hüququ əlimizdən alıblar. Bu səbəbdən istirahət üçün heç bir yerə gedə bilmirik. Hər gün tələb edirlər ki, saat 15:00-a kimi məktəbdə oturmalısınız. Boş-boşuna niyə oturmalıyıq orada? Nə mənası var? Getməyəndə də maaşdan kəsirlər. Bu səbəbdən məcburuq ki, günün yarıdan çoxunu məktəbdə keçirək. Şahbuz rayonundan olan digər müəllim Bağrovsa qeyd edir ki, maaşı az olduğundan hər tətildə Türkiyəyə işləməyə gedib. Yeni qayda tətbiq olunandan sonra isə bu imkanı da əldən çıxıb. Bizə dilənçi maaşı verirlər. Üstəlik tətildə də əl çəkmirlər. Onsuz da dərs dövründə aparıb məcburi iməcəkdə işlədirdilər. İndi tətili də çox görürlər. Müəllim maaşı ilə dolanmaq olmur. Buna görə də hər tətil gedib Türkiyədə fəhləli edib 5-10 manat əlavə qazanıb il boyu yığılmış borclarımı qaytarırdım. İndi o da mümkün deyil. Yay tətili başlamamışdan dedilər ki, tətil yoxdur. Hər gün məktəbə gəlməlisiniz. Şikayət edəcəyi yerimizdə yoxdur. Çünki bu qanunsuz qərar Ali Məclisdən verilib. Məsələyə münasibət öyrənmək üçün Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyi ilə əlaqə saxlasaq da əlavə məlumat vermək istəmədilər. Naxçıvanda tibbi sığortadan yararlanmaq istəyənlərə müxtəlif maneələr yaradılır. Məsələn, Kəngərli rayon xəstəxanasında həftənin yalnız bir günü sığortadan yararlanmaq mümkündür. Həmin gün isə sığorta üçün cəmi 2 həkim xidmət göstərdiyindən xəstəxanada uzun növbələr yaranır. Rayon sakini Mahmudov deyir ki, 3 həftə ardarda xəstəxanaya getsə də ona növbə çatmayıb. Xroniki xəstəlikdən əziyyət çəkirəm. Ayda ən az 2 dəfə müayinədən keçməliyəm. Naxçıvanda xəstəxanaları pullu ediblər, həm də od bahasına. Tibbi sığortadan istifadə etməyə imkan vermirlər ki, xəstəxanalara pul ödəyək. Bizim rayonda həftənin cəmi bir günü sığorta ilə qəbul edirlər. İki həkim Şərur rayonundan gətirilir. Sığorta ilə ancaq onlar baxır. Onlar da 3-4 saat işləyib çıxıb gedirlər. Uzun növbələr yaranır. Ağır xəstələr məcbur qalıb ayaq üstə gözləyirlər. 3 həftədir gedirəm, növbə çatmır. İndi məcburam ki, pullu müayinə olunam. Bunun da bir dəfəsi 50-60 manata başa gəlir. 15 manat təkcə xəstəxanaya girişdir. Bir sözlə, Naxçıvanda tibbi sığortanın adı var, özü isə yoxdur. Culfa xəstəxanası isə rayon qeydiyyatında olmayan xəstələrə sığortalı xidmət göstərməkdən imtina edib. Ordubad rayon sakini Abbasov deyir ki, bu yaxınlarda həyat yoldaşını təcili doğuş üçün Culfa rayon xəstəxanasına aparıb. Tibbi sığortaları olmasına baxmayaraq, doğuş üçün onlar 350 manat pul ödəyiblər. Ordubad rayonunun Culfaya yaxın kəndlərindən birində yaşayırıq. Həyat yoldaşımın ağrısı tutdu, təcili xəstəxanaya çatdırmalıydım. Rayon mərkəzi bizdən uzaqdadır. Ona görə də bizə yaxın olan Culfa xəstəxanasına apardıq. Orada dedilər ki, Ordubadın sığortası bizdə keçmir. Gərək Culfa qeydiyyatında olasız. Məcbur olub 350 manat ödədik. Bu necə tibbi sığortadır ki, qonşu rayonda belə onu qəbul etmirlər. Hər addımda milləti soyublar deyə Ordubad rayon sakini bildirib.
Babək rayon məhkəməsi önündə özünü yandıran Nehrəm qəsəbə sakini İbrahim Abdullayevin səhhəti nisbətən yaxşılaşsa da həyatı təhlükəsi oluşmayıb. O, hazırda Naxçıvan Mərkəzi Xəstəxanasında müalicəsini davam etdirir. Abdullayev intihara cəhd etməsinin səbəbləri və hazırki vəziyyətlə bağlı yeni məlumatlar verib. Ala adlı məhkəmə icraçısı məni boğaza yıxmışdı. Təhdid edirdi ki, əvvəlcədən 4 il sonranın alimentini ödəyəcəm. Bu 5000 manat pul idi. Dedim ki, onsuz da hər ay ödəyirəm. İmkan verin, belə də davam etsin. Dedilər ki, yox. 4 illiyi birdən ödəməlisən. Mən borc edib 1100 manatını verdim. Dedim səbr edin, qalanını da düzəldərəm. O isə mənə vaxt qoydu ki, 5 saat içində 5000 manatı tapıb düzəltməsəm məni həbs etdirəcək. Hansı qanunda yazılıb ki, aliment öncədən ödənilməlidir? Üstəlik 4 illik. İşsiz adam bu pulu necə ödəyə bilər? Çıxış yolum yox idi. Nahaqdan həbs olunmaq istəmirdim. Təhdidlər qarşısında dözmədim. Məcbur qalıb özümü yandırdım. İbrahim Abdullayev məhkəmə icraçılarının onu intihara məcbur etdiyini bildirir. Bunu mən hüquq mühafizə orqanı əməkdaşlarına da bildirmişəm. Ancaq təəssüf olsun ki, indiyə kimi heç bir tədbir görülməyib. İstintaqın aparılıb-aparılmaması ilə bağlı bizə heç bir məlumat vermək istəmirlər. İşi örtbasdır eləmək istəyirlər. Ədliyyə Nazirliyinə və Ədliyyə Nazirliyinin icra baş idarəsinə şikayət hazırlamışam. Aidiyyatı qurumlardan bizə kömək etməyi, məni intihar ətinə gətirənlərin cəzalandırılmasını xahiş edirəm. Abdullayev onu da bildirib ki, indiyə kimi rəsmlərdən heç kim onun səhhəti ilə maraqlanmayıb. Maddi imkanı olmadığından xəstəxanada həkimlər də ona başdan sovdu yanaşırlar. Maddi imkan olmadığından Bakıda müalicəni davam etdirə bilmədik. İmkansızlıqdan anam xəstəxananın həyətində gecəliyirdi. Dava dərman da almaq üçün pul tapmırdıq. Məcbur qalıb geri qayıtdıq ki, heç olmasa anam əziyyət çəkməsin. Burada isə mənə demək olar ki, baxmırlar. Pulsuz, kasıb adama kim baxar? Dərman nədir? Bəzən adi yemək almağa pul tapmırıq. Bakıda həkimlər dedi ki, hələ həyatı təhlükə keçməyib. Müalicəmi ciddi davam etdirməliyəm. Burada da dediyim kimi baxan yoxdur. Qeyd edək ki, Nehrəm qəsəbə sakini İbrahim Abdullayev iyunun 22-sində Babək rayon məhkəməsinin önündə üzərinə benzin tökərək özünü yandırıb. O, məhkəmənin haqqında çıxardığı qərara etiraz olaraq bu addımı attığını bildirir. İmkanı olmadığından İbrahim Abdullayev ona kəsilən 4 illik alimenti 5000 manatı əvvəlcədən ödəyə bilməyib. Məhkəmə isə onun 5000 manatı dərhal ödəməsi üçün qərar çıxarıb. Abdullayev özünü yandırdıqdan sonra Naxçıvan Mərkəzi Xəstəxanasına çatdırılıb. Vəziyyət ağır olduğundan həkimlər onu Bakıya aparmağı məsləhət görüb. Bir müddət sonra səhhətində irəliləyiş yaranıb və o yenidən Naxçıvan Xəstəxanasına qaytarılıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə avqustun 14-də Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən günəşli olacaq. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 24-28, gündüz 37-39 dərəcə, Bakıda gecə 25-27, gündüz 37-39 dərəcə isti olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunu, nisbi rütubət 40-50% təşkil edəcək. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 21-26, gündüz 35-39 dərəcə, bəzi yerlərdə 41 dərəcəyə dək isti, dağlarda gecə 13-18, gündüz 22-27 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.